Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Aydın bir yaz səhərində xoş gördü sizləri. İyun ayı gəlişi ilə çoxlu işlər gətirdi. Elə ki, havalar yağıntılı idi, elə bilirdik ki, işlərimizin hamısı qaydasında. Hava açıldı, şər düşüləni alaq bastı. Bitkilər su istəyir. Ot bitilməlidir, bir iki günə tut yetişəcək, kömək yox. İş çox. Dur bir pərva, fələk bir rəhim dövran, bir sükun. Dərd çox, həm dərd yox, düşmən qəvi tavalı zəbun. Səhərin gözü asılmamışdan qalxmışıq, saat 5-in yarısında. İlk olaraq heyvanları sağıb örüşə buraxmışıq, sonra hərə öz işinə. Səhər-səhər kərdiləri suvarmaq mənə düşdü. Ayhan məktəbdə, biraz da mən də işə gedəcəm. Kərdiləri şılanqı sulu ilə suvarım. Biri doldu, ya birindən o birini aşacaq, ya da ki şılanqı götürüb o biri arxa qoyacaq. Maşların alağını eləmişik. Suvarıram ki, torpaq yumuşalsın. Sağ baxacağım bunları. Sağ dediğim 1 metr yarım, 2 metr, belki ondan da uzun olan ağaç parçalarıdır. Əsasən söyüd qanatlarıdır. Həyət bazından ağaçlardan arıqladığımız işə yararı qanatları sağ kimi istifadə edirik. Bir iki işləyəndən sonra sağdılar. Çürüyür, torpaqda qalan hissəsi çox da davam gətirmiş. Balta ilə həmin hissələrimi vurub sındırıram. Uruzlarını çərtirəm ki, yerə yaxşı taxa bilim. Başlara zağlamağa da kömək lazımdır. İki nəfər, bir nəfər gətirib bir-bir verəcək. Mən duracağım axların badında. Bir-bir dağları taxacam yerə. Hansı yaxşı batmadı, külək olanda aşır. Dəfələrlə yoxlayıram, görün. Yaxşı taxılıb mı torpağa? Ya yox. Baş qarışdı, ax sellədi. Tüfaq vaxtı bizə marş suvarmağı, ax suvarmağı heç vaxt həval eləməzdilər. Bilirdilər ki, belə sellədəcəyik. Bura yenə yaxşı düzəncək yerdir. Yamaş yerdə axlar çəkəndə sellədirsə, hamısını yığıb qabağını aparır. Axların badı biraz bərksə, selləsə də qorxusu yox. Bir yerdən aşıb dolacaq, o birinə gedəcək. Su çox israf olur onda. Ancaq elə içməyə daha yaxşıdır, geç suzur. Bir iki gündə geçsə, maşlar telməkləsə, ondan sonra cağın da xeyir olmayacaq. Küsür onda cağdan hər istiqamətə gedir. Bu gün tam vaxtıdır. Yarısın səhər, yarısın axşam. Cağlaya bilsəm, əla. Şüya burada xiyar əymişik. Allah xiyardan 3-4 dəfə uzundur. Xiyarların da gərək diblərin boşaldaq. Sonra belinlə alaqları vıraq, gün vursun, alaqlar qurusun, avılsın. Sonra torpağı xiyarların dibinə verək. Çiftlər də gəlib həyətdə biraz işmə işlərinə məşğul oldular. Bir yerdən gəlirdilər, o deşiyi tutduq. Görək indi hardan özlərinə yol tapacaqlar. Pomidorun ki istidi. Mümbit torpaq, bir də su. Öncül deyil, vurmuşuq yerə. Yoğunluyublar. Az qalırlar, sizə yaşsınlar. Bu tərəfdə də eyni ilə bibar kərdilərimiz. Soğan, keşniş, onlara da kirp əlində oladı bir gün. Səfər yaxşıydı, dedim, bu il kirpi gəlməz. Bizi tək kösə yatıdı. Məşədə həmişə noxud,
Onlar için arıza yeri ayırmamışız. Boş kalan yerlereymiş. İçeride sarmaşıklar görürüz hemen. Korkulup sarmaşıklar. Sarmaşık bitkiye onu sıkır. Saraldır inşaftan. Boyur. Olsun da bitirme vakti geldi sattı. Hem şey yun ayının ilk üçüncü günlüğünde biterim. Yağıntılı hava oldu biraz sahile düşer. İlk üçüncü gün tez bir üçüncü ecde olabilir. Hayli inşa verirler. Bir metreden de hündür yerler var. 30 yerler de var bağımızda. Ancak hayat bazen otun kuzular için evde kalan mal hayvan için istifade edilir. Bitip kışa saklamırıq. Ərazimiz o kadar geniş değil ki, bitsek bir hissəsini kışa saxlayaq. Buzovlar ancaq görür. Bir ay müddətində. Oksarından sonra ikinci yüzü bitirik, onu da elə həyətdən daşıyıb veririk buzovlara. Əvvəl buzovları ötürürdü kəfşənlə, gedib otdu höfkün ortada mozalanıb, qasıb gəlirdilər tövləyə bir sərin yerə. İndi de bırakanlar var ancaq istəmir ki gedib kiminsə bağına baxçasına girsin, ziyan versin. Kimsə gəlib ilə tutsa ki heyvanım mənim bağımdadır, elə ondandırsa heyvanımı aparıb tələf eləsə yaxşıdır. Bəzi adamlar söz götürmür de deyir heyvanım otdasa məni nə qədər istəyirsən söy. Ancaq bizdə əksinədir. Heyvanı öldür, apar saat sənin olsun ancaq söz demə. Dörd altıncı axtı içir, 18 axtı. Ne kaldı ki? Yarım saniyede su var ara. İndi dağları tapa bilmərəm. Çok bal çıxdı, batlara çıxsam batarım. Biraz tepeyecek, akşam sağı ya da sabah səhər səhər. Mən otu bişmişəm, ayhan da toplayıb, dəriz bağlayıb. Yaş-yaş bağlayıb, çevirməliyəm ki, nəmi çəkilsin. Küflü otu heyvan yeməz, məcbur qalıb yesə də zəhərlənmə olur. Qaramalda bağırsaq, qarın qazlanması olur. Əgər elə qazdan da köplüsə, o malı həyata qaytarmaq çətindir, partlayır qarını. Bir dəfə qışda başımıza gəlib. İnəklər yemləyib evə getmişəm, oturmuşam, bitkə çörək yeyib. Qonşular xəbər gətiriblər ki, sövlədə möhkəm mal böyürür. Gəlib son nəfəsinə çatmışam. Yatıb yerə böyüyür, qarnı şişib. Top kimi. Sağ olun, hörmətli izləyicilər, danışıq sananı qurda verər. Mən biraz işləyim, onsuz da vaxt azdır. Videomuz özü yüklənsin, mən də biraz iş görüm. Növbəti videolarda görüşərik, salamat qalın.